Salam aleykum dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun inşallah. Sarayda saray kimi yəni tərifləməyəcəm, mən göstərəcəm, siz baxın. Artıq evə baxanlar hər şeyi bizdən qəşəng bilirlər. Bir dənə zəhmət olmasa, qayıt evini çək, giriş yerimizə çək. Dəyərli izləyicilər, çöl çox küləkdir. Bax, evimizin dəhliz hissəsidir bura. Şəbəkə pəncərələri ilə. Yəni bu evin çöldən çəkilişi var. Evimiz çöldən dörd bir tərəfdən kamera ilə təchiz olunub, monitordur. Gördüyünüz kimi, bax, bura koridor, mətbəx, hamısı stoldur, dəyərli izləyicilər, gördüyünüz kimi. Özü üçün tikilmə və dəyərli izləyicilər, tam ideal evin içində deyərəm yaşamaq. Evimizin sanitar qovşağı, dəyərli izləyicilər, vallahi bu evi tərifə ehtiyac yoxdur. Bu dənə qapına bax, gözəlliyə bax. Vallahi bax, bu evdə demək olar yaşanmır. Bax, kombi xəttləri çəkilir. Bir də evimizin gözəlliyinə baxın, dəyərli izləyicilər. Super. Yəni, evimizin çöldən pəncərələrinin reşotkası, evin çöldən xüsusi dizayn və gözəlliyi göz qamaşdırır. Necə ki, bu dəqiqə indi sizin gözünüz qamaşdır. Bax, dəyərli izləyicilər, evimizin aşağısını gördüyünüz bir mətbəx, zal, sanitar qovşağı. İndi çıxar, saxlar evimizin ikinci mərtəbəsi. Dəyərli izləyicilər, bax, bu da evimizin ikinci mərtəbəsi. Qalxırıq evimizin ikinci mərtəbəsinə. Qalxan kimi bizdə sağda yenə bizi bir dənə qəşəng teras gözləyir. Yenə şəbəkə pəncərələri və gördüyünüz kimi dəyərli izləyicilər, saray postunun düz yanı 100 metr əsas yoldan məsafəsi var. Həm 3 nömrəli məktəbə, həm asfalta daha yaxındır. Evimizin, baxın, bir dənə gözəl yataq otağı, dizaynına baxın, baka-baka. Necə idealdır. Aboyları da ki, həqiqətən çox bahalıdır ya. Yəni 3 manatlıq, 5 manatlıq, 30 manatlıq aboy deyil. Yəni ev sahibi dəyər və önəm verir, dəyərli izləyicilər. Gəl bura qardaşım. Bax, mərkəzi asfalt, bax, saray postunda Megastor, Araz Market 24 saat və burada idman kompleksi açılır. 24 saat dayanmadan işləyirlər. Görün, sizə elə bir yerdədir ki, yəni gəlib bu evi görmək lazımdır. Bax, burada sanitar qovşağımıza baxın. Bütün aksesuarlarla. İndi dəyərli izləyicilər, evimizin sizə qiymətini açıqlayacağam. Evimizin qiymətinə gələndə dəyərli izləyicilər, evimizin qiyməti 139 min manat. 139 min manat. Yəni 140 min yox, 139 min. Bax, fikri ciddi müştəri. Evini deyəcəksən çöldən göstər. Çöldən görmək istəyənlər yazsın, zəng eləsin, evi çöldən atacam. Çöldə o cürlə küləyi var. Çıxıb bu dəqiqə təqdimat eləməyə, yəni o deyil də. Fikri ciddi, real alıcılar. Bax, əlaqə saxlayın. İdealdır. Nedir? Gəl bura, gəl bura qardaş, gəl bura. Bax, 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 bax. Saraya 9 nömrə işləyir. Bax, bax, görürsünüz, yaxınlaşdır zəhmət olmasa. Bax, 9 nömrəyə baxın, dəyərli izləyicilər. Düşən adamı da yaxınlaşdır görək, qardaşım. Dəyərli izləyicilər, görürsünüz, bax, 9 nömrə. Bax, fikri ciddi, real alıcılar, zəng eləyin, gəlin.